Herkesin sabahı xeyir olsun. Yəqin ki Bakıda hava istidir, ama mən olduğum şəhərdə hal-hazırda yağış yağır, çok güzel bir hava var. Gən tanış olaq, mənim adım Leyladır, separatçı Leyla. Niyə mənə separatçı Leyla deyirlər? Çünkü mən bir talış olarak, Azərbaycan vətəndaşı olarak, bir Azərbaycanlı olarak Azərbaycan Təhsil Nazirliyindən və dövlətdən tələb eləyirəm. Yəni tələb niyə eləyirəm? Çünki bu mənim konstitusiyamda yazılıb. Azərbaycanın beynəlxalq təşkilatların qarşısında götürdüyü öhdəliklər var ki, hansı ki icra olunmalıdır. Onların icrasını tələb eləyirəm. Qeyri-hökumət təşkilatları hansı ki grantlar, pullar alırlar bunun üçün. Onlardan tələb eləyirəm ki, talışların yaşadığı bölgədə mütləq bir şəkildə talış dilinin tədrisi, yeni kitabların nəşri olunması üçün lazımı tədbirlər alınsın. Yəni, lazımı tədbirlər alınmayınca, yəqin ki, talış regionunda, bölgəsində, zonasında və onun hüdudlarında yaşayan talışlar mütləq şəkildə bunu tələb edəcək, beynəlxalq təşkilatların qarşısında alınan öhdəliklərin icrasını tələb edəcək. Ən azı talışların ən qədim dilləri olan talış dilinin həyatda qalması üçün bu onların mənəvi ilahi haqqıdır birinci. İkincisi də onların qanun qarşısında qanunla icazə verdiyi haqqıdır. Yəni bu haqqı heç kəsin elə bir gücü yoxdur ki bizdən onu alsın, milyonlarla talışı sustursun. Azərbaycan talışın dövlətidir, məkanıdır. Biz oranın aborigen xalqıyıq və talış öz mənəvi haqqını tələb eləyəndə biz savadsız kütlədən xahiş edirik ki İranı gətirib bizim gözümüzə salmasınlar. Deməsinlər ki gedin İrandan öz haqqınızı tələb eləyin. Çünki savadsız kütləyə məlumat vermək istəyirəm ki 1813-cü ildən etibarən Azərbaycan cari respublikamız Azərbaycan Respublikası artıq İran tərkibi deyil. 1813-cü il Türkmənçay müqaviləsindən sonra. Onun üçün bir talışın geri başqa bir ölkədən talış dilinin qorunmasını tələb etmək qeyri mümkündür ki, yəni İran hökuməti artıq İranda yaşayan talışlar üçün dərsliklər çap edir. Təhsil Nazirliyi bu işlə bağlı lazımı tədbirlər görür. Amma bu İranın daxili işidir və Azərbaycanın ona heç bir aidiyyəti yoxdur. Və bizim Azərbaycanda yaşayan savadsız kütləyə demək istəyirəm ki, yəni bizə İranı nümunə gətirməsinlər. Çünki İranın indiki başqa respublika, Azərbaycan Respublikasında yaşayan talışlara, ləzgilərə və ya digər xalqlara heç bir aidiyyəti yoxdur. Bu qədər, hamıya uğurlu gün arzu edirəm. Özünüzə yaxşı baxın. Mənim separatçılarım və separatçılardan qorxan digər millətdə dostlarım, hələlik.